Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammenin 18.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübarovadam. David Kazarashvili və Aleksandr Ninuanın vəkilləri Müdafiə Nazirliyinin onların müştərilərinə qarşı qaldırılan davanı absurd adlandırırlar. Onların fikrincə mövcud olmayan bir işdə iddia qaldırmağın yeganə məqsədi telekampaniyanın düsturunu ələ keçirməkdir. Xatırlatmaq istərdik ki, David Kazarashvili və onun müdafiə naziri olduğu dövrdə Dövlət Satın Almalar İdarəsinin rəhbəri Aleksandr Ninua dəymiş ziyanın ödənilməsini tələb edərək Müdafiə Nazirliyinin şəhər məhkəməsinə dava qaldırdı. Ayrayın Avrasiya üzrə regional direktorunun sözlərinə görə uzun müddətli qiymətləndirmə qrupu Gürcüstanda davam edən seçki kampaniyası və seçkilərlə bağlı yekun hesabatını seçkilərdən bir neçə həftə sonra dərc edəcək onun sözlərinə görə. Yekun hesabatda seçki qanunu ilə bağlı tövsiyələr və digər məsələlər müzakirə olunacaq. Sivernikin izah etdiyi kimi təşkilat seçkilərlə bağlı ilkin qiymətləndirmə verməyəcək və yekun hesabat çox ehtiyatlı olacaq və bunun üçün vaxt lazımdır. Avropa Parlamentinin nümayəndə heyəti artıq Tbilisidədir. Marina Kaliuran deyir ki, mesaj bütün siyasi partiyalar üçün ortaqdır. Dinc və demokratik seçkilərə hörmətli yanaşmaq. Avropa Parlamentinin deputatı Marketa Grigorova hesab edir ki, bu yerli seçkilər Gürcüstan Avropaya doğru irəliləməsinin bir növ göstəricisi olacaq. Xatırlatmaq istərdik ki, 2 oktyabr seçkilərini Avropa Parlamenti, ATƏT və Avropa Şurasının yerli və regional hakimiyyətlər kongresi izləyəcək. Başnazir bugün xarici müşahidəçi ilə bağlı açıqlama verdi. ABŞ səfirinin sözlərinə görə ABŞ səfirliyi və qeyri-rəsmi müşahidələr aparmaq üçün məntəqələrə müşahidəçilər göndərəcək. O bildirib ki, seçkilərdə peşəkar beynəlxalq və yerli müşahidəçilərin olması çox sevindiricidir onun sözlərinə görə. 2 oktyabr özünü idarə etmə seçkiləri çox vacib seçkilərdir və onsuz da qütbləşmiş cəmiyyətdə nifrət sözünə yeri yoxdur. Hər kəsi sakit və dinc bir seçki mühitinə keçirməyə çağırıram, dedi Deqnan. Tbilisidəki Avropa Parlamentinin deputatları Gürcüstan keçmiş prezidenti Mikhail Saakashvili'nin qərarına əks səda verirlər. Marketa Grigorova hesab edir ki, Saakashvili'nin seçki günü Gürcüstanın gəlməsi vəziyyəti daha da ağırlaşdıracaq. Marina Kaliuran keçmiş prezidenti təxribatlardan çəkinməyə çağırır. Mikhail Saakashvili'nin həbs olması üçün 10 təcrübəli polisə ehtiyac var. O gəlsə, ona mane olanları da saxlayacaq, deyə Gürcüstanın baş naziri bildirib. İraqlı Qaribaşvili'nin sözlərinə görə, dövlət asayişi qorumağa tam hazırdır. Eyni zamanda Qaribaşvili'nin sözlərinə görə, heç bir vətəndaş qarşı durması elan edilmək və vətəndaş qarşı durması Milli Hərəkatı nümayəndələri elan edə bilər. ABŞ-ın Gürcüstandakı səfiri Kelly Deqnan Saakashvili'nin geri dönməsinə münasibət bildirib. Diplomat Saakashvili'nə daxil olduğu ex-prezidentin gəlişi bağlı bir çox şəhərlər nədirliyini söyləyib. Səfir bildirir ki, Gürcüstanın indi sakit seçkilərə ehtiyacı var. Gürcü Arzusu Partiyası bəzi müşahidəçi təşkilatların müxalifət partiyaları ilə əlaqəsindən danışır. Parlament çoxluğunun üzvü Givi Mikanadzinin sözlərinə görə, MSK-da qeydiyyatdan keçmiş 88 yerli müşahidəçi təşkilatına 20-si müxtəlif partiyalarla bağlıdır. O bildirib ki, konkret təşkilatların partiyalarla əlaqəsi ictimai mənbələrə əsaslanır. Gürcü Arzusu müşahidəçi təşkilatlardan maliyyə mənbəyini açıqlamağı xahiş edir. Partiya araşdırmaları nəticələrini beynəlxalq monitorlara göndərməyi planlaşdırırlar. Tbilisi Sakrebulu sədirliyinin müxalifət hissəsinin razılaşdırılmış namizəd Elena Xoştariya vətəndaşları oktyabrın 2-sində səslərini qorumağa çağırır. Xoştariya bugün keçirilən brifinqdə əhaliyə xüsusi tövsiyələr verdi. Duranın qurucusunun sözlərinə görə müxalifət partiyalarından bir çox müşahidəçi seçki məntəqələrinə səfərbər ediləcək və onlar hər hansı bozuntuya dərhal reaksiya verəcəklər. O vətəndaşlara aktiv olmaq və səslərini qorumağa çağırır. Gənc hüquqşünaslar Assosiasiyası seçki qabağı mühitlə bağlı 2-ci aralıq hesabatı dərc edir. Hesabat dövrü 3 avqustdan 24 sentyabradək olan dövrə aiddir. Təşkilat üzvlərinin sözlərinə görə bir neçə vacib problem müəyyən edilib. Seçki komissiyalarında kadr hazırlığı, inzibati resurslardan istifadə, seçicilərə pulsuzlaşdırma xidmət göstərilməsi ilə əlaqədar həm hakim komanda, həm də müxalifət tərəfindən iddia edilən seçici rüşvəti. Beynəlxalq Şəffaflıq Gürcüstan 2021-ci il bələdiyyə seçki kampaniyasının maliyyələşdirilməsi ilə bağlı hesabat təqdim etdi.
Sorğu 2 avqustdan 12 sentyabra dək olan dövrə əhatə edir. Hesabata görə iqtidar və müxalifət partiyaları arasında maliyyə bərabərsizliyi və iddia edilən siyasi korrupsiyalarının olmaması əsas problem olaraq qalır. Xalq müdafiəçisi Daxili İşlər Naziri ilə görüşdü. Görüşdə tərəflər seçki qabağı dövrdə gedən proseslərdən danışdılar və son hadisələri müzakirə etdilər. Daxili İşlər Naziri və İctimai Müdafiəçi seçki dövründə məlumat paylaşmaq və mümkün qanun pozuntularına cavab vermək üçün fəal əməkdaşlığa hazır olduqlarını ifadə etdilər. Görüşdə Daxili İşlər Nazirinin birinci müavini Şalva Bedoyce və Nazir müavini Aleksandr Daraxvelidze, Ombudsman müavini Georgi Burcanacı da iştirak ediblər. Hökumətin iqtisadi qrupu biznes layihələrinin təqdimatını keçirdi. Tədbiri ölkənin baş naziri açdı. İraqli Qaribaşvili 2013-cü ildən bəri həyata keçirilən layihələrin əhəmiyyətlə danışdı. Hökumət başçısının qeyd etdiyi kimi, hökumətin əsas vəzifəsi yoxsulluqla mübarizədir. İqtisadiyyat və kənd təsərrüfat nazirləri dövlət tərəfindən dəstəklənən biznes layihələrin əhəmiyyətlə danışdılar. Tədbirdə qeyd edildiyi kimi, 2013-cü ildən bəri Gürcüstanda istehsalat agentliyi Dövlət Əmlakının Milli Agentliyi və Kənd İnkişafı Agentliyi vasitəsilə 1800-dən çox layihəyə dəstək verilib. Bu siz 18.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.